Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Azərbaycan Tibb Universitetinin müəllimi vəfat edib. Sferas xəbər verir ki, Fakt Media Azın əldə etdiyi məlumata görə Dosent Fərəməzov Abdullah bugün həyatını itirib. O, 1969-1975-ci illərdə Azərbaycan Tibb Universitetində təhsil alıb. Azərbaycan İmmunologlar və Allergologlar Cəmiyyətinin üzvü olub, Professor Allergologiya və İmmunologiya Kafedrasının müəllimi olaraq çalışıb.